Tullantı dedikdə adamın ağlına ilk olaraq istifadə edilməyən, atılan əşyalar gəlir. Ən maraqlısı isə bu cür yararsız əşyaları sənət əsərinə çevirməkdir. Bakıda məhz belə yaradıcı insanların əsərləri tullantıdan sənətə muzeyində saxlanılır. Sərgimizə təqdim olan əsərlərdə müxtəlif məişət əşyaları, köhnə əşyalardan istifadə olunur ki, bunlar da əsasən sərgidən öncə sənətkarlar özləri, yəni bizim xüsusi işçi heyətimizə bu barədə məlumat verirlər. Yəni lazımi məhsullar tərəfimizdən seçilir, toplanır və həmin sənətkarlara təqdim olunur və nəticədə onlar əsərlərini tamamlayırlar. Bundan əlavə sizə qeyd etmək istəyərdim ki, bütün ziyarətçilərin diqqətinə çatdırmaq istəyərdim. Tullantıdan sənətə muzeyi ödənişsiz olaraq fəaliyyət göstərir. Muzey bələdçisinin sözlərinə görə pandemiya səbəbiylə uzun müddət ki, sərgi keçirilməsə də insanlarda tullantıdan yaradılan əl işlərinə xüsusi maraq var. Biz öz müşahidələrimizi aparırıq və eyni zamanda turistlərin gəlişini qeydiyyatə aldığımız zaman müşahidə edirik ki, bəli, yerli turistlərlə, ziyarətçilərlə, xarici ziyarətçilərin sayında çox az fərq var. Bu da onu göstərir ki, yəni maraq eynidir. Müsahibimiz deyir ki, burada olan hər əsərin bir mənası, hər əl işinin insanlara bir mesajı var. Tullantılarda xüsusi bir çağırış var, bir səs var. Onlar hər biri təkrar istehsalı yararlı olduğunu bizə bildirmək istəyirlər. Burada gördüyünüz köhnə telefonlar, onlar hamısı sanki tullantıların çağırış səsi olaraq bizə təqdim olunmuşdur. Və aşağıda da və bu səsi göstərən xüsusi bir hissəcik yerləşdirir. Biz ona toxunanda bu səsi görürük. O sanki tullantıların səsidir. Bir əlində mobil telefon və qəlb hissəsi çıxarılıb. Yəni, müasir insan bütün istəklərinə sürətlə çatır, əldə etdikdən sonra onların dəyərini unudur və qəlbsiz formada təqdim olmuşdur. 2012-ci ildə Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinin tabeliyində yaradılan muzeydə 150-yə yaxın sənət nümunəsi var və bu əl işlərinin müəllifləri müxtəlif ölkələrdən könüllü kimi gələrək sərgilərdə iştirak edirlər. Əsərlərimizi hazırlayan müəlliflər əsasən könüllü şəkildə bizim sərgi elan olunduqdan sonra öz istəklərini bildirirlər, iştirak etmək istəklərini bildirirlər. Sənətkarlıq baxımından dəyərləndirilir onların işləri və əgər mövzumuza uyğun olarsa həmin müəlliflərin əsərləri seçilirlər və onlara 2 həftə zaman verilir. Yəni müxtəlif dünya ölkələrindən və eyni zamanda Azərbaycandan yerli sənətkarlar yaxınlaşır bu sərgiyə və bunu sizin diqqətinizə çatdırmaq istəyirəm ki, bir anlığa düşünün ki, bu əşyalar heç də əsər deyildilər, dağınıq bir ərazidə və bu necə də xoşa gəlməz bir görüntü yaradardı. Yəni, insan ideyasının təşəbbüsünün nəticəsində incəsənətin gücü ilə tullantıları təkrar istehsala qaytarmağı, təbiətə qaytarmağı bacardıq. Qeyd edək ki, belə bir muzeyin olması ölkəmizə gələn turistlərin marağına səbəb olur. Muzey və sərginin yaradılmasında məqsəd tullantıların istifadəyə yararlı məhsullara çevrilməsi ideyasını təlqin etməkdir. Əgər istedadınız varsa, hətta karandaşın yonulmasından əmələ gələn tullantıdan yaxud kafel qırıntılarından müxtəlif əl işləri ərsəyə gətirə bilərsiniz. Minaya Zamanova, Elşad Mətləboğlu, Baku TV.